Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün də siyasi baxış verilişində gündəmin əsas aktual mövzularından biri müzakirə olunacaq. Mövzu ilə əlaqədar suallarımızı cavablandırmaq üçün studiyamıza qonaq dəvət etmişik. İlk olaraq istərdim qonağımızı təqdim edək, ardından keçək söhbətimizə. Beləliklə, siyasi baxış verilişinin bugünkü qonağı politoloq Elşad Mirbəşirovdur. Elşad müəllim, siyasi baxışda xoş gördük sizi. Təşəkkür edirəm. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Elşad müəllim, bugün biz Azərbaycan-Belarus münasibətlərindən danışacağıq. Məlum olduq kimi mövzumuz aktual edən əsas səbəb cənab prezidentin noyabrın 18-də məhz Belarus Respublikasına səfəri oldu. İlk olaraq bir politoloq olaraq iki tərəfli münasibətlərə sizin gözünüzdə nəzər salmaq istəyərdik. Hər şeydən öncə qeyd etmək istəyirəm ki, Belarus-Azərbaycan münasibətləri bugün digər MDB ölkələri üçün bir örnək rolunda çıxış edə bilər. Nəzərə almaq lazımdır ki, bu cənab prezidentin artıq 5-ci səfəridir və Belarus prezidenti Lukaşenko da Azərbaycana 4 dəfə səfər etmişdir. Bunlar ondan xəbər verir ki, Belarusla Azərbaycan arasında əməkdaşlıq, münasibətlərin inkişaf etdirilməsi özünün davamlı xarakteri ilə seçilir və maraqlı bir məqamda ondan ibarətdir ki, iki ölkə arasındakı münasibətlərin, əməkdaşlığın inkişafında dövlət başçılarının səmimi dostluq münasibətləri həllici rol oynamışdır. Siz diqqət yetirin, həm Belarusla Azərbaycan arasında münasibətləri inkişaf etdirən ortaq maraqlar vardır. Bu məsələnin bir tərəfi. Digər bir məqam isə ondan ibarətdir ki, qeyd etdiyim kimi, Belarus və Azərbaycan prezidentləri arasında səmimi dostluq münasibətləri vardır. Deməli, Belarus-Azərbaycan münasibətlərinin inkişafında iki təsirli amilin rolu vardır. Məhz bu baxımdan mən hesab edirəm ki, Belarus-Azərbaycan münasibətləri unikal xarakterli münasibətlərdir və həqiqətən də biz diqqət yetirsək görərik ki, SSR-nin süqutundan sonra keçmiş Sovet ölkələri içərisində məhz Belarusla Azərbaycan demək olar ki, bütün istiqamətlərdə əməkdaşlıq qura bilmişdilər və bu əməkdaşlıq sıralarının genişləndirilməsi istiqamətində iradə nümayiş etdirmişlər. Bu məsələnin bir tərəfi. Digər məqam isə ondan ibarətdir ki, Belarusla Azərbaycan həm iki tərəfli münasibətlər sistemində, həm də bütövlükdə beynəlxalq münasibətlər sistemində bir-birlərinə həmişə səmimi dəstək olmuşlar. Təbii ki, müasir dövrdə mən hesab edirəm ki, ən az müşahidə olunan da məhz dövlətlər arasında səmimiyyətdir. Amma Azərbaycanla Belarus arasında olduqca səmimi münasibətlər vardır və bu səmimi münasibətlər fonunda hər iki dövlətin maraqlarına xidmət edən addımlar atılmaqdadır. Və cənab prezidentin sonuncu səfəri zamanı da Belarusla Azərbaycan arasında gələcək əməkdaşlığın inkişaf etdirilməsinə çox ciddi töhfə verəcək addımlar atıldı. Bu baxımdan mən hesab edirəm ki, Belarus-Azərbaycan münasibətləri bundan sonra da inkişaf edəcəkdir. Çünki bu inkişaf həm Belarusun, həm də Azərbaycanın milli maraqlarına xidmət edir, dövlət maraqlarına xidmət edir. Artıq hesab etmək olar ki, Belarusla Azərbaycanın milli iqtisadi sistemləri bir-birlərinə çox yaxındır və bu yaxınlaşmanı təmin edəcək yeni addımlar atılmaqdadır. Birgə istehsal sahələri yaradılır, əməkdaşlığın yeni istiqamətləri müəyyənləşdirilir. Bu baxımdan da əsas diqqət yetirilən məqam da ondan ibarətdir ki, razılaşmalar əldə olunur, o razılaşmaların ən yüksək səviyyədə həyata keçirilməsi həm Belarusun, həm də ki Azərbaycanın diqqət mərkəzində olur. Ona ciddi nəzarət olunur. Bu baxımdan Belarus-Azərbaycan əməkdaşlığında çox yüksək səmərə müşahidə olunur. Biz Belarus-Azərbaycan münasibətlərinin hazırki vəziyyətindən danışdıq. Gələcək perspektivlərinə də növbəti suallarımıza toxunacağıq. Qeyd elədiniz ki, SSR-in dağılmasından sonra iki dövlət təqrib olaraq eyni amalla irəliləyirlər, ümumiyyətlə siyasi hədəflərinə doğru. Bir də ki, həmin dövrdə SSR-in tərkibində daha doğrusu olarkən iki dövlətin müəyyən bir tarixi belə deyək bir əməkdaşlığı var idi, yaxınlığı var idi. Xalq olaraq, millət olaraq da bizim belə oxşar cəhətlərimiz var, deyilmi? Tamamilə doğrudur. Bəli. Elə SSR-nin dövründə də Belarusla Azərbaycan arasında baxmayaraq ki, bu münasibətlər mərkəzdən tənzimlənirdi, amma yenə də kifayət qədər yaxın münasibətlər mövcud idi. Yenə də bir-birlərini tamamlayan istehsal sahələri mövcud idi. Hətta nəzərə almaq lazımdır ki, ta ki 2-ci dünya müharibəsi ərəfəsində də Belarusla Azərbaycanın əməkdaşlığı elə
Sovetlər Birliyinin qələbə çalmasında çox mühüm rol oynamışdır. Bu baxımdan mən hesab edirəm ki, elə Belarus-Azərbaycan əməkdaşlığının, hazır ki, kifayət qədər inkişafa meyilli əməkdaşlığının, yüksək səviyyəli münasibətlərinin kökündə elə SSR-nin vaxtında əsası qoyulmuş münasibətlər sistemi də çox ciddi rol oynayır. Və bugünkü biz günümüzdən çıxış etsək görərik ki, Belarus və Azərbaycan münasibətləri hər şeydən öncə davamlı inkişafa meyilli olan münasibətlərdir. Və diqqət yetirmək lazımdır ki, artıq mən qeyd etdim, Cənab Prezidentin 5-ci səfəridir. İstər Cənab Prezident Belarusda olan zaman, istər Belarus Prezidenti Azərbaycanda olan zaman həmişə Belarus və Azərbaycanın əməkdaşlıq səviyyəsinin daha yüksək ola biləcəyini səsləndirirlər. Yəni, hər iki Bunun prezident... Bunun perspektivlər var, potensial var. Tamamilə doğrudur. Hər iki prezident dəfələrlə qeyd edibdir ki, Belarus-Azərbaycan münasibətlərinin, əməkdaşlığının inkişaf etdirilməsi üçün daha çox potensial mövcuddur. Yəni, bu nədən xəbər verir? Bugün bizim müşahidə etdiyimiz əməkdaşlıq səviyyəsi hələ gözlədiyimiz səviyyə deyil. Bundan sonra da Belarus-Azərbaycan əməkdaşlığının inkişafı istiqamətində çox ciddi addımlar atılacaqdır və mən hesab edirəm ki, Cənab Prezident İlham Əliyevin Belarusa sonuncu səfəri zamanı daha səmərəli inkişaf əməkdaşlığın çox ciddi bünövrəsi artıq qoyulmuşdur. Nəzərə almaq lazımdır ki, tərəflər arasında 9 mühüm sənəd imzalanmışdır. Bu sənəd ən mühüm fəaliyyət istiqamətlərini əhatə edir. İstər bu kənd təsərrüfatı olsun, istər nəqliyyat kommunikasiya sahəsi olsun, istər elm təhsil sahəsi olsun, istər hərbi texniki əməkdaşlıq sahəsi olsun və s. Bu da ondan xəbər verir ki, hər dəfə belə səfərlər zamanı Belarusla Azərbaycan əməkdaşlığının yeni istiqamətləri müəyyənləşdirilir. Ən əsas qeyd etmək istədiyim məqam isə ondan ibarətdir ki, Belarus və Azərbaycan prezidentlərinin birgə bəyanatı imzalanmışdır. Bu, çox mühüm bir sənəddir. Və biz diqqət yetirsək görərik ki, bu sənəddə əsasən Belarus və Azərbaycan arasında münasibətlərin strateji tərəfdaşlıq xarakteri daşıması öz ifadəsini tapmışdır. Və bu sənədin təbii ki, digər mühüm məqamları da var. İndi o istiqamətdə mən sizə qeyd edəcəm. Təşəkkür edirəm ətraflı cavabınız üçün. Və Eşad mənim, biz bilirik ki, ümumiyyətlə, Cənab Prezidentin xarici səfərlərində, ümumiyyətlə, çıxış etdiyi beynəlxalq tribunalarda əsas hədəf götürdüyü, diqqət yetirdiyi mövzu şübhəsiz ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Bax, bu münaqişənin həllində Belarusun Azərbaycana verdiyi töhfələr, ümumiyyətlə, Belarusun mövqeyi barədə fikirləriniz də maraqlıdır. Hər şeydən öncə qeyd etmək lazımdır ki, Belarus hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini bəyan edir və bu istiqamətdə sözün həqiqi mənasında real addımlar atır. Məsələn, qeyd etmək lazımdır ki, və bunu Cənab Prezident də vurğuladı, Belarusla Azərbaycan arasında hərbi texniki sahədə əməkdaşlığın artıq kifayət qədər zəngin tarixi mövcuddur. Elə bu da nədən xəbər verir? Bu da ondan xəbər verir ki, Belarus münaqişə vəziyyətində Azərbaycanı kifayət qədər yaxından dəstəkləyir. Və qeyd etmək istəyirəm ki, Belarus və Azərbaycan prezidentlərinin birgə bəyanatında Ermənistan-Azərbaycan münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində tənzimlənməsinin vacibliyi çox dəqiqliklə qeyd edilmişdir. Hətta mən daha dəqiq deyə bilərəm ki, birgə bəyanatın 6-cı bəndində qeyd olunur ki, Ermənistan-Azərbaycan münaqişəsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələr və beynəlxalq hüquq prinsiplərinə uyğun tənzimlənməlidir. Bu nə deməkdir? Bu o deməkdir ki, Belarus bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünü tanıyır, dəstəkləyir və təbii ki, bu da eyni zamanda elə dolayısıyla Ermənistanın işğalçı olduğunu bəyan edir. Və nəhayət bir məqamda qeyd etmək istəyirəm. Bu da birgə bəyanatda yer alıbdır. Elə birgə bəyanatın 7-ci bəndində də göstərir ki, münaqişənin tənzimlənməsi istiqamətində fəaliyyət göstərən ATƏT-in Minsk qrupunun daha fəal olması, daha səmərəli fəaliyyət göstərməsi vacibdir. Yəni, bu da elə burada da sətir altı ifadələr çoxdur ki, yəni ATƏT tərəflər ATƏT-in Minsk qrupunun fəaliyyətindən razı deyillər. Bu baxımdan da təbii ki, ATƏT-in Minsk qrupunun fəaliyyətindən daha çox gözləntilər var və ATƏT-in Minsk qrupu öz fəaliyyəti ilə bu gözləntilərə çatmalıdır. Və təbii ki, münaqişənin bugünə kimi tənzimlənməməsinin əsas məsuliyyəti elə ATƏT-in Minsk qrupunun üzərinə düşür. Amma bununla yanaşı, Belarus
Yunus öz tərəfindən qeyd etdiyim kimi, Azərbaycanın bütün istiqamətlərdə, xüsusilə də münaqişə vəziyyətində dəstəkləməlidir. Çünki Belarus dərk edir ki, Azərbaycanın mövqeyi ədalətli mövqedir. Azərbaycanın istəkləri ədalətli istəklərdir. Azərbaycan başqa ölkənin ərazilərinə göz tikməyibdir. Azərbaycan regionda separatizmə qarşı çıxır. Bu baxımdan da təbii ki, işğalçı Ermənistanın Azərbaycana qarşı təcavüzü hər zaman Belarus tərəfindən çox kəskin qarşılanır və buna Belarus öz narazılığını bildirir. Xatirinizdə isə mətbuatda da dəfələrlə gedibdir. Ermənistan Belarusun ümumiyyətlə mövqeyini çox narazıdır. Hətta Belarusun ünvanına təkcə indi yox, həmişə çox kəskin ifadələr işlədibdir. Nəyə görə? Belarus Azərbaycanı hər zaman dəstəkləyir. Belarus Azərbaycanla hərbi texniki sahədə əməkdaşlığın genişlənməsində maraqlıdır və bütün bunların fonunda təbii ki, Belarus-Azərbaycan münasibətləri səmimi istəklərə söykənir və eyni zamanda Belarus-Azərbaycan əməkdaşlığı həm Belarusun, həm də ki, Azərbaycanın milli maraqlarına cavab verir. Və qeyd etmək lazımdır ki, son cərəyan edən proseslər Belarusun birmənalı olaraq Azərbaycanın yanında olduğunu nümayiş etdirdi. İndi mən birazdan sonra toxunacağım. Azərbaycan da təbii ki, Belarusun bu mövqeyinə, bu səmimi mövqeyinə həmişə qarşılıq veribdir. Nə qeyd etmək istəyirəm? Bildiyimiz kimi, bu yaxınlarda Astanada kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının toplantısı keçirildi və bu toplantıda çox ciddi hadisələr baş verdi. Bildiyimiz kimi, Ermənistan tərəfi Xaçaturovu müəyyən cinayətlərə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibliyi vəzifəsindən geri çağırmışdır. Və Ermənistan nümayəndəsi təşkilatda baş katiblik funksiyasını 2020-ci ilə kimi həyata keçirməli idi. Paşinyan istəyirdi ki, yeni bir nümayəndə baş katiblik postuna yerləşsin. Amma Belarusun və Qazaxıstanın mövqeyi qəti şəkildə bunun qarşısını aldı. Və təbii ki, indi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibinin kimliyi dekabrın 6-sında müəyyənləşəcəkdir. Amma görünən ondan ibarətdir ki, bu dəfə nümayəndə Belarus tərəfindən irəli sürüləcəkdir. Çünki əlifba sırasına görə Ermənistandan sonra Belarus gəlir və Belarusun da nümayəndəsinin kim olacağı, hətta bildiyimiz kimi Belarus prezidenti Azərbaycan səfiri ilə bunu müzakirə də etmiş. Ki, Belarus, bu da bəli, bəli, onu qeyd etmək istəyirəm ki, bu da həqiqətən bir əslində qalsa protokoldan kənar bir şeydir ki, tutaq ki, prezident adi halda hər hansı bir ölkənin səfirini qəbul edir. Yəni, həmin ölkə həmin təşkilatı üzv deyil. Bəli, bunu xüsusi qeyd etmək istəyirəm. Yəni, tutaq ki, hər hansı bir hadisə baş verən zaman, xüsusi hadisə baş verən zaman və yaxud da ki, səfir ölkəyə yeni təyin olunan zaman prezidentlə onun görüşü baş tutur. Amma ayrıca olaraq Belarus prezidentinin Azərbaycanın Belarusdakı səfirini qəbul etməsi və bu qəbul zamanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı bir sıra ciddi məqamları müzakirə etməsi ondan xəbər verir ki, Belarusun Azərbaycana xüsusi münasibəti var. Eyni zamanda qeyd etmək lazımdır ki, cənab prezident İlham Əliyev də Belarusun Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirini qəbul etdi. Belarus-Azərbaycan münasibətləri müzakirə olundu. Eyni zamanda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı vəziyyət müzakirə olundu. Və orada cənab prezident çox gözəl qeyd etdi ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bir problemi varsa, o da Ermənistandır. Sözün həqiqi mənasında, baxın Ermənistanın davranışları hansı tendensiyalara yol açır. Yəni, hər şeydən öncə Paşinyanın davranışları KMT-nin nüfuzuna çox ciddi zərər vurur, ziyan vurur. Çünki Xaçaturov hər şeydən öncə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi idi. Və onunla bağlı hər hansı bir addım atılan zaman təşkilata üzv olan ölkələrlə bir məsləhətləşmələr aparmaq lazım idi. Siz təsəvvür edin ki, Xaçaturov ev dustağı olunur, qısa müddətdə olsa da, amma kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olan digər ölkələrin bundan xəbəri yoxdur. Bu bütövlükdə həm təşkilata üzv ölkələrin nüfuzuna xələl gətirir, həm də ümumilikdə təşkilatın özünün nüfuzuna
mənfi təsir göstərir. Və bu baxımdan hesab edirəm ki, elə cənab prezident bunu nəzərdə tutaraq məhz Ermənistanın təşkilatının çox ciddi problem olduğunu səsləndirmişdir. Bir məqamı da qeyd edəcəm. Astana sammiti onunla yadda qaldı ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında qonaq və müşahidəçi statusu təsis olunmuşdur. Yəni, bir sıra ekspertlər hesab edirlər ki, bu məhz Azərbaycan üçün edilmişdir. Yəni, Azərbaycan nəzərdə tutularaq olunmuşdur ki, Azərbaycan gələcəkdə əgər istəyərsə, təşkilatda qonaq və yaxud da ki, müşahidəçi qismində iştirak etsin. Bu da nədən xəbər verir? Bu da ondan xəbər verir ki, Azərbaycan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında çox böyük nüfuza, mövqeyə və səmimi dostlara malikdir. Siz təsəvvür edin ki, yəni mən hesab edirəm ki, dünya təcrübəsində belə bir şey yoxdur. Məsələn, tutaq ki, NATO-nu götürək. NATO da elə hərbi siyasi bir təşkilatdır. Amma NATO-nun üzvü olmayan hər hansı bir ölkənin NATO-da ciddi mövqeyi ola bilməz. Mən belə bir tutaq ki, təcrübə bilmirəm. Amma siz diqqət yetirin, Azərbaycan sanki yeni bir müsbət prezident yaradır. Təşkilatın üzvü deyil, amma təşkilatda çox böyük təsirə və mövqelərə malikdir. Və mən hesab edirəm ki, Ermənistan nümayəndəsinin 2020-ci ilə kimi təşkilatda baş katibliyi həyata keçirməməsinin əsas səbəblərindən biri də elə Azərbaycanın nüfuzuydu, Azərbaycanın mövqeyiydi. Azərbaycanın tərəfdaşları olan Qazaxıstan və Belarus Ermənistanın təşkilata baş katiblik rəhbərlik etməsinin qarşı çıxdılar. Bu da ondan xəbər, bəli. Azərbaycanın stratejikləri qırma prinsipi belə deyək davam edir. Bəli, elə həqiqətən də o bəyanatları mən qeyd etdim. O bəyanatda Belarusla Azərbaycan münasibətlərinin strateji tərəfdaşlıq xarakteri daşıması elə təcrübədə də, əməldə də özünü göstərir. Aynında təşəkkür edirəm. Və Elşad müəllim, biz qeyd elədik bayaq iki dövlət arasında müxtəlif sahədə əməkdaşlıq formatları mövcuddur. Mən istərdim ki, humanitar sahədə olan əməkdaşlığımız da sizin gözünüzdə qısaca bir nəzər salaq. Bəli, həqiqətən də bu günləri elə bir sahə səsləndirmək çətindir ki, Belarusla Azərbaycan arasında bu istiqamətdə əməkdaşlıq mövcud olmasın. Elə öncə humanitar sahədə əməkdaşlığa keçməmişdən qabaq demək istəyirəm ki, Belarusla Azərbaycanın bu günləri ən çox diqqət yetirdikləri sahə birgə istehsal sahələrinin yaradılmasından ibarətdir. Çünki bu, hər iki dövlət üçün çox rentabelli bir sahədir. Ölkələr həm öz məhsullarını istehsal edirlər, konkret istiqamətlərdə, sahələrdə tələbat duyduqları məhsullarla özləri özlərini təmin edirlər, həm də ki, dünya bazarına çıxardılar, öz istehsal etdikləri məhsulu. Nəzərə almaq lazımdır ki, həm Azərbaycanın, həm də ki, Belarusun dünya bazarına çıxmaq üçün unikal imkanları mövcuddur bu günləri. Birincisi, Azərbaycan bu günləri nəqliyyat kommunikasiya qovşağında yerləşməkdədir və bu günləri Azərbaycan ən səmərəli, ən keyfiyyətli nəqliyyat sisteminin üzərində yerləşməkdədir və bu nəqliyyat sisteminin yaradılması müəllifi də elə Azərbaycanın özüdür. Bilirsiniz ki, həm şimal-cənub, həm şərq-qərb nəqliyyat dəhlizlərinin yaradılması Azərbaycanın həm təşəbbüsü, həm də birbaşa iştirakı ilə həyata keçirilməkdədir. Eyni zamanda Belarusiyanın Avropa bazarına çıxış üçün çox unikal imkanları var, çox rahat imkanları var və bu baxımdan birgə məhsul istehsalı hesab edirəm ki, gələcəkdə daha da genişləndiriləcəkdir. Bu, həm Belarusun, həm də ki, Azərbaycanın milli iqtisadiyyatları üçün çox böyük dəstək olacaqdır. Eyni zamanda humanitar sahədə Azərbaycan-Belarus münasibətləri xüsusi diqqət mərkəzindədir və qeyd etmək lazımdır ki, hökumətlər arası işçi qrupu fəaliyyət göstərməkdədir, komissiya fəaliyyət göstərməkdədir və bu komissiyanın əsas fəaliyyət istiqamətlərindən biri də Belarus və Azərbaycan arasında humanitar sahədə əməkdaşlığın genişləndirilməsindən ibarətdir. Hər şeydən öncə qeyd etmək lazımdır ki, elmi, texniki sahədə tutaq ki, mübadilələrin həyata keçirilməsi, birgə tədqiqat mərkəzlərinin yaradılması, tutaq ki, birgə mədəni tədbirlərin həyata keçirilməsi, Belarus mədəniyyətinin Azərbaycanda tanıdılması istiqamətində, Azərbaycan mədəniyyətinin Belarusda təbliği istiqamətində çox geniş addımlar atılmaqdadır. Və nəzərə almaq lazımdır ki, dəfələrlə Azərbaycanda sənət adamları, elm adamları, Belarusda səfərlərdə olmuşlar.
var. Eyni zamanda Belarus nümayəndələri, müvafiq sahədə çalışan insanlar Azərbaycanda səfərdə olmuşlar. Bunların birgə konfransları təşkil olunmuşdur. Fikir mübadiləsi həyata keçirilmişdir. Eyni zamanda qeyd etmək lazımdır ki, elm və təhsil sahəsində bugünləri Belarusla Azərbaycan arasında çox intensiv əməkdaşlıq qurulmaqdadır, inkişaf etdirilməkdədir, tələbə mübadiləsi həyata keçirilməkdədir. Elmi tədqiqat sahəsində fikir mübadiləsi aparılır. Bayaq mən qeyd etdim, Azərbaycan və Belarus tədqiqatçılarının birgə konfransları təşkil olunur. Eyni zamanda tədqiqatçıların mübadiləsi həyata keçirilir. Bütün bunlar ondan xəbər verir ki, bütün sahələrdə olduğu kimi, humanitar sahədə də Belarus-Azərbaycan əməkdaşlığı çox intensiv inkişaf edir və xüsusi qeyd etmək lazımdır ki, həm Belarus prezidenti, həm Azərbaycan prezidenti bütün sahələrdə olduğu kimi, humanitar sahədə də əməkdaşlığın inkişaf etdirilməsini şəxsi nəzarətlərində saxlayırlar. Və bu da bu inkişafa təkan verən əsas amir rolunda çıxış edir. Aha, aydındır. Elşad müəllim, qeyd elədiniz ki, Belarus eyni zamanda Belarusun daha doğrusu dövlət olaraq Avropa bazarına çıxmaq imkanları daha genişdir. Və fikir verdiniz ki, cənab prezidentin səfər zamanı ilk getdiyi yerlərdən biri də bəs Minskdəki Azərbaycan ticarət evi oldu. Bildirildi ki, xüsusilə Meydan Azərbaycan brendi adı altında belə deyək, ixrac olunan məhsullarımız Belarus belə deyək, səviyyəsində Avropa bazarına daha tez çıxa bilər. Bu tamamilə doğrudur, bəli. İxrac məhsullarımız baxımından istərdim dəyərləndirək bu fikri. Bəli, tamamilə doğrudur və qeyd etmək lazımdır ki, artıq Belarusla Azərbaycanın birgə istehsal sahələrinin yaradılması istiqamətində kifayət qədər zəngin təcrübəsi mövcuddur. Hər şeydən öncə bunu qeyd etmək istəyirəm. Məsələn, ta ki, Gəncə avtomobil zavodunda Belarus traktorlarının istehsalı bilirsiniz ki, kifayət qədər geniş miqyas almaqdadır və bu məhsullar özlərinin keyfiyyəti ilə seçilir və gələcəkdə yeni istehsal xətlərinin yaradılması da nəzərdə tutulur. Bu məsələnin bir tərəfi və xüsusi olaraq kənd təsərrüfatı sahəsində Belarus və Azərbaycan əməkdaşlığının ciddi əsasları qoyulmuşdur və bu istiqamətdə əməkdaşlıq üçün çox geniş potensial mövcuddur. Gələcəkdə birgə kənd təsərrüfatı məhsullarının istehsalı və bu istehsal nəticəsində əldə olunmuş məhsulların Belarus vasitəsilə elə Avropa bazarına çıxarılması kifayət qədər realdır, mən düşünürəm və nəzərə almaq lazımdır ki, Belarus öz məhsullarının keyfiyyətinə görə artıq dünyada tanınır və təbii ki, Azərbaycan brendinin də yaradılması prosesi hesab edirəm ki, artıq başa çatmaqdadır. Çünki Azərbaycanın da bir sıra məhsulları dünya bazarında rəğbətlə qarşılanır. İndi siz təsəvvür edin, bu istiqamətdən Belarusun müsbət imici formalaşmışdır, həm də Azərbaycanın artıq müəyyən bir tanınma səviyyəsi mövcuddur və birgə istehsal mallarının, istehsal olmuş malların dünya bazarında çox böyük rəğbətlə qarşılanacağı və rəqabətə davamlı olacağı şübhə doğurmur artıq. Və həqiqətən də bildiyimiz kimi Belarus Avropa bazarına çox yaxındır və təbii ki, birgə istehsal müəssisələri bu gələcəkdə hər iki ölkənin ixracat imkanlarını əhəmiyyətli dərəcədə artıracaqdır. Həm nəqliyyat kommunikasiya baxımından bu sərfəli olacaqdır, həm də artıq qeyd etdiyim kimi o istehsal olunmuş məhsulların artıq bazarda tanınması və gələcəkdə daha geniş bazar belə deyək, zəbt etməsi, əgər belə demək mümkünsə, daha geniş bazara sahib olması hesab edirəm ki, milli iqtisadiyyatlar üçün çox əhəmiyyətli rol oynayacaqdır. Aydın da, ətraflı cavablarınız üçün, maraqlı şərhləriniz üçün təşəkkür edirik. Sağ olun, mən sizə təşəkkür edirəm. Ayırdınız, gəldi, suallarımızı cavablandırdınız, minnətdarıq sizə. Sağ olun, mən sizə təşəkkür edirəm. Belə hörmətli tamaşaçılar, siz İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü mövzusu ilə bağlı suallarını politoloq Elşad Mirbəşir oğlu cavablandırdı. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, siyasi baxış verilişinin növbəti buraxılışında günün əsas aktual siyasi mövzuları ilə yenidən görüşünüzə gələcəyik. Bugünlük isə diqqətiniz üçün təşəkkür edirəm. Salamat qalın.